Yaxın zamanlarda Ermənistan hökuməti ilə Rusiya arasında Rusiyalı sülhməramlıların Geqargonik vilayətinə yerləşdirilməsi ilə bağlı razılaşma əldə olunacaq. Bundan sonra ön cəbhədən erməni qoşunları çıxarılacaq. Bu məlumatı Qraparaq qəzeti yazıb. Məlumata görə Nikol Paşinyan böyük ehtimalla sentyabrda razılaşma imzalayacaq. Bu razılaşma ilə Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıyacağı bildirilib. Qeyd edək ki, Geqargonik və digər sərhəd ərazilərə Rusiya hərbçilərinin yerləşdirilməsi üçün üç tərəfli danışıqlar getdiyi barədə məlumatı əyalətin qubernatoru yaymış, daha sonra isə Ermənistan baş qərargah rəisi təsdiqləmişdi.